Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Savalan masivində 3 sot torpaq sahəsinin üzərində bax belə bir modelin həyət evini çıxıb satışa. İnşallah həyətin təqdimatını təqdim edək və sonra keçid edəcək evin içərisinin təqdimatına. Evin torpağın çıxarışı var, paket qrupçada həm qeydiyyata düşmək olur, həm ipoteka üçün yararlıdır. Həyətin işıqlandırmasına qədər var. Allah hər kəsin malına, mülkünə bərəkət versin. Qardaşım, evi tam şəkildə göstər izləyicilərimizə və sonra giriş hissəsini də təqdim eləyək və sonra keçid edək evin içərisinin təqdimatına. Giriş hissəsini sizlərə təqdim edək. Rahatçılıqla həyətə maşın daxil olur. Fikir verin. Və bu hissəni də göstər. Bu hissədə də fikir verin. 1 metrə. 1 metrənin də ola bilər artıq keçidi var. Gəl qardaşım, bu hissəni də təqdim edək. Yerdən də onu da nəzərinizə çatdıraq ki, yerdən də ən azından 6-7 daş kürsülüdür. Bax, burada da az da olsa torpaq sahəsi qoyulub və evin hər bir tərəfinə, yəni rahatçılıqla keçid etmək olur. İlkin olaraq qiymət 104 min manatdır. İndi reallıq olarsa endirim olunacaq. Arxa hissəsini də göstər qardaşım, zəhmət olmasa. Yəni buradan keçib sağ tərəfdən girib sol tərəfdən evin arxasına rahat bir şəkildə çıxış etmək olur. Və burada da padval hissəsidir. Yəni otaqlar nəzərdə tutulub. Və qalxaq qardaşım ikinci mərtəbənin, evin içərisinin təqdimatına inşallah. Hətta bax fikir verin, evin qabaq hissəsində işıqlandırmasına qədər var. Həyətin özündə də işıqlandırması var. Keçid edirik evin içərisinin təqdimatına. İstilik kombinin xəttləri qoyulub. Kombinin xəttləri qoyulub. Başlayaq ilk öncə zaldan. Zalı təqdim elə qardaşım, zəhmət olmasa. Belə bir gördüyünüz kimi zalı var. Hətta burada pəncərələr də fikir verin. Və keçid edirik digər otaqların təqdimatına. Burada bax balaca bir otağımız var. Bir otağımız da buradadır. 3 yataqdır, bir zaldır, mətbəx və sanuzeldən ibarətdir. Və gəl qardaşım, buranı da təqdim et, zəhmət olmasa. Üçüncü yataq otağımızı təqdim edək. Buranı təqdim et. Və mətbəx hissəsini sizlərə təqdim edim. Mətbəx hissəsi tam hazır bir vəziyyətdədir. Sanuzel hissəsini təqdim edək. Və sanuzel hissəsini göstərək.